Azərbaycanda təhsilin inkişafı dövlət siyasətinin prioritet istiqamətlərindən birini təşkil edir. Mövcud məktəb binalarının yüksək səviyyədə yenidən qurulması, abadlaşdırılaraq təmir edilməsi, müasir təhsil ocaqlarının inşası, istifadə olunanların istəyişarı təmiri bu sahəyə göstərilən dövlət qayğısının daha bir təzahürüdür. Sumqayı şəhərində fəaliyyət göstərən bütün məktəblər kimi 15 nömrəli tam orta məktəb də yeni dərs ilinə hazırlıq məqsədi ilə işləri sürətləndirib. 1965-ci ildə inşa olunan təhsil ocağında hazırda keyfiyyətli və zövq oxşayan cari təmir aparılır. Məktəbin birinci mərtəbəsində yeni pəncərələr quraşdırılıb. Sinif otaqlarında, sanitar qovşaqlarında təmir işləri görülüb. Təhlükəsizliyin təmin olunması üçün müşahidə kameraları quraşdırılıb. Məktəbin həyətyanı sahəsində də abadlıq işləri görülüb. 400 kvadrat metr sahəni əhatə edən binanın ətrafına yeni hasar çəkilib. Tez bir zamanda hasarın dəmir qapısının və mərcəklərinin quraşdırılması işə aparılacaq. Bundan başqa yeni yaşıllıq zolaqları da salınıb. Bordürlərdə rənglənmə işləri görüləcək. Məktəbdən bildirildi ki, bu ilki qəbul imtahanlarında şagirdlər yüksək nəticə əldə edib. Ali məktəbə sənəd verən 54 nəfərdən 46-sı tələbə adını qazanıb. 4 nəfər texnikuma daxil olub. 5 nəfər isə Türkiyədə fəaliyyət göstərən təhsil ocaqlarına qəbul olunub. Qəbul olanlardan 3 nəfər 600-dən yuxarı, 4 nəfər isə 500-dən yuxarı bal toplayıb. Qeyd edək ki, 15 nömrəli tam orta məktəbdə 1400 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 126 pedaqoji heyət məşğul olur. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.